Hörmətli izləyicilər, 24 info olaraq sizə ölkədə baş verən önəmli xəbərləri təqdim edirik. Əvvəlcə kanalımıza dəstəy üçün abunə olmağı və videonu bəyənməyi xahiş edirik. Dəstəyiniz üçün təşəkkür edirik. Təqdim olunan xəbər haqqında öz münasibətinizi şərh bölmündə qeyd etməyi də sizdən xahiş edirik. Naxçıvan Ali Məclisinin sabiq sədri Vasif Talıbovun ölkə rəhbəri istisna olmaqla Bakıdakı heç bir məmuru eşitmədiyi, onların Naxçıvana səfərinə və orada yoxlamalar aparmasına imkan vermədiyi nə aid daha bir məlumat yayılıb. Axaraz xəbər verir ki, yeni sabah Mərkəzi Bankın sabiq sədri Elman Rüstamovun 2021-ci ildə bütün təziqlərə rəğmən Naxçıvana getdiyini bildirib. Saytın mənsubəsi qeyd edib ki, Vasif Talıbovla Mərkəzi Hakimiyyət arasında körpülərin yanması 2021-ci ilin noyabr ayının 25-nə təsadüf edir. Həmin gün Mərkəzi Bankın sədri Elman Rüstəmov Naxçıvanda olub. O, rəhbərlik etdiyi sahəyə aid Naxçıvan üçün xarakterik olan ciddi maliyyə pozuntularını araşdırmaq, bu barədə Ali Məclisin sədrini məlumatlandırmaq üçün Vasif Talıbovla görüşmək istəyib, amma Naxçıvan Xanı Elman Rustamovun bu istəyinə soyuq yanaşıb. Vasif Talıbovun onunla görüşmək istəmədiyini başa düşən Mərkəzi Bankın sədri Bakıdan özü ilə apardığı şəxsi mühafizəçi və köməkçisi ilə birlikdə Naxçıvan Ali Məclisinə üst düşüb. Ali Məclisin əməkdaşları Elman Rustamovu tanısalar da ona son dərəcə irtina ilə yanaşıb. Buna baxmayaraq Vasif Talıbovla görüşməkdə israr edən başbankir 2 saat qəbul otağında gözləyib. Ona Vasif Talıbovun Sədərəkdə yerli istehsal müəssisəsinin açılışına getdiyini və bu gün işə qayıtmayacağı deyiləndən sonra binanı tək etmək məcburiyyətində qalıb. Məlumatlı şəxsin sözlərinə görə Elman Rüştanov ilə həmin gün Bakıya qayıdıb. Mənbə Elman Rüştanovun Vasif Talıbovun bu hörmətsizliyini həzm etməyərək onunla bağlı ölkənin ən yuxarı echelonuna şikayət etdiyini bildirib. Həmin vaxt Elman Rüştanova bir qədər təmkinli olmaq və bu barədə heç kimə danışmamaq tövsiyə edilib. Mərkəzi Bank sədrinə Vasif Talıbovun bu əməlinə görə cəzalandırılacağı bildirilib. Mənbə söyləyir ki, Vasif Talıbovun Naxçıvanda Elman Rüştovova qarşı etdiyi bu hərəkət bardağı daşıran sonuncu damla olub. Həmin hadisədən sonra Vasif Talıbova yerini göstərmək qərarı alınıb.